Solotsonun Karleyon ailəsi ilə olan düşmənçiliyini aradan qaldırmaq üçün təşkil etdiyi görüşdə onun dediyi sözlərlə hərəkətləri arasında çox ziddiyyət yaranır. Gəlin bunlara yaxından baxaq. İlk növbədə özü ilə təhlükəsizlik üçün gətirdiyi polis stabı də Mark Glaski restoranın yeməkləri necə olduğunu soruşur. Solotso yaxşı olduğunu dedikdən sonra sol yanağı geri çəkilir. Bu mimika insanın qarşısındakı şəxsə kiçildici nəzərlə yanaşdıqdığı ortaya çıxır. Maqklaskiy nabkod kişilə qarışmış polis idi və həm onu az gözlüyü, pula hərisliyi ilə tanıyırdı. Onun yeməkləri bu cür həvəslə soruşmağı da az gözlüyünə işarə idi və Solotsa da bunu bilər, bu suallı gözləyirdi. Ona restoranın hansı yeməyinin daha yaxşı olduğunu deyərək, ofsiyanta sərt nəzərlərlə baxıb başa düşüb düşmədiyini soruşur. Avsiyant çağır açmaqla məşğul olarkən, o avsiyantın üzünə, sonra əllərinə baxır və bunu təkrarlayır. Bu əsnada o dodaqlarını bir-birinə sıxır. Bunun səbəbi danışmağa başlamaq üçün tələsməsi və səbrinin tükənməsi idi. Avsiyantla bu qədər çox göz əlaqəsi qurmasının başqa səbəbi isə Michael-ı inandırmaqdı. Çünki görüş yerini Soloço seçmişdi və orada heç bir tanışının olmayacağına söz vermişdi. Buna görə də o Maykla oradakıları özünün də tanımadığını bildirmək üçün sınaizi nəzərlə laxiyantı izləyir. Sonra Soloço'nun barmaqlarını iç içə çəkirdiyini görürük. Bu hərəkət əsasən stressi bildirir. Çünki insan stressdə olduqda nəsə toxunmaq istəyir və bunun qərbə qarşılanmayan, diqqət çəkməyin yolu insanın özünə öz-əlinə toxunmasıdır. Bu söhbətə başlamağa hazırlaşarkən Maykl söyləndiyi yerdən irəli atılır və barmaqlarını içə çəkir. Bunun səbəbi onun bir azdan törədəcəyi cinayətə görə stress altında olması və özünü nizamlamaq istəyidir. Bununla bərabər o yerə gəldikdə sağ çiynini qabarıq şəkildə yuxarı qaldırır. Bu hərəkət insanın olduğu şəraitdə narahatlıq hiss etdiyi zaman ortaya çıxır. Çünki həmin anda insan mövcud vəziyyətini dəyişib başqa daha rahat mövqeyə keçmək istəyir. Michaelın ora gəlmək səbəbini də düşündükdə bu ona tam uyğun gəlir. Başqa bir hərəkəti isə baxışlarını sağa çevirib təzədən sol ucaya fokuslanmasıdır. Bu hərəkət insan adətən nə isə xatırlamaq istəyərkən edir. Həmin vəziyyətdə Michaelın bunu etməsinin səbəbi ora gələrkən deyəcəyi sözlərə hazırlaşması idi. O gözünü bir anlıq yayındıraraq nə deyəcəyini, deyilənlərə necə reaksiya verəcəyini xatırlayıb danışmağa hazırlaşır. Saul'un Michael'a atana olundan hücum sadəcə iş idi. Ona hörmətim var dedikdə Sol gözü qısılır. Bu göz hərəkəti həmin insanın özünün uydurduğu şeyləri danışdığını, gerçəkliklə əlaqəsinin olmadığını göstərir. Çünki Soloço hər nə qədər iş üçün Don Carloyə hücum etsə də, bunun arxasında onun təklifini qəbul etmədiyinə görə egosunu alçalmağı, bunu özünə qarşı hörmətsizlik qəbul etməyi və Tataq ilə ailəsinin də istəkləri var idi. O, Michaelın atasını köhnə fikirlə adlandırdıqda, əlləri sallayaraq ehtiyatla danışığını yumşaldır. Amma sonrasında dediyi sözü tam çatdırmaq üçün əlini yuxarı qaldırıb yellədərək sözünün təsirini gücləndirir. Oğzu bükülü şəkildə özünə işarə edərək "Mənim qürurum var. Kiminsə işimə mane olmağına icazə verə bilmərəm" deyir. Bu əl hərəkəti qarşımızdakı insanı özümüzə inandırmaq istəyərkən qeyri-ixtiyari olaraq ortaya çıxır. Əl sərt bir forma yox, bükülü forma ilə qarşımızdakı insana daxilimizdəki sakitliyi, etibarlılığı göstərir. Əl sərt forma aldıqda daha çox təhdid effekti verir. Bükülü forma isə xahiş bildirir. Mülahimli formasıdır. Michael başa düşürəm dedikdə başını yelləyərək istədiyi cavabı aldığını və bu cavaba egosunun qəna olduğuunu göstərir. Avsiyantın gəlişi söhbəti kəsdikdə Suzanna -su anlıq fasilə verib geri çəkilir və nəfəsini tənzimləyir. O Michael-a baxarkən yenə sol gözünü qısır və sonrasında tək istədiyim barışmaqdır deyir və bununla yenə uydurma cümlələrlə danışdığını ikinci dəfə bildirir. Solothso artıq bu münaqişəyə son verərək dedikdə, əsəbi baxışlarla Michaelə baxıb müsbət cavab gözləyir. Dolaqlarını bir-birinə sıxıb əsəbi olduğunu bildirir və baxışlarını ondan çəkmir. Ümiyyətlə danışıq əsnasında Solothso Michaella göz əlaqəsini itirməməyə çalışır. Çünki yalan deyən bir insan qarşısındakının buna inandığını bilməmək üçün göz əlaqəsini çox uzun tutur. Burada da Solothso Michaella göz əlaqəsini çox uzun tutup onun inanı bilməmədiyini yoxlayır. Michael fikrini italyanca yaxşı çatdıra bilmədiyi üçün MacClaskie-yə baxaraq ingilis dilində danışmaqda bir problem olmadığı qərarını verib, danışmağa başlayır. Michael, atamı öldürməyəcəyinə dair garanti istəyirəm cümləsini qurarkən baxışlarını aşağı yönəldib danışır və bu dediklərinin sadəcə nəsə demək xətri olduğu, onsuz da bu garantini Solos-a verəcəyinə inanmadığını göstərir. Solos, nə garanti verə bilərəm, ovlanan mənəm, əlimdəki şansı qaçırdım dedikdə, iki əlini də açıb danışır. Bu onun dediklərinin bir daha yalan olduğunu göstərir üçüncü cəhətləri deyən insan saza gerçəkləri deyir. Amma yalan danışan insan bu yalanı satmağa çalışır və bunu müəyyən yollarla gücləndirir ki, inandırıcı olsun. Söz-sözə də bunu həm əl hərəkətləri, həm də ani olaraq coşan baxışları ilə bildirir. Tək istəyimin barışmaqı deyərək yenə də Michaella uzun göz əlaqəsi qurup onu yoxluyor. Bir qədər fasilədən sonra Michael bu görünüşün təhlükəsizliyinə cavab dey olan Macquaskeyə baxaraq tualetə gedəcəyini deyir. Və söz-sözün əvvəl baxışları, sonra isə əlləri ilə yoxlamaq asından sonra silahı götürməyə gedir. Alnını əli ilə bağlamaq və ya qısa müddətlik toxunmaq qınaqçarlıq hissinin göstəricisidir. Michael burada alnına toxunaraq bu duyğunu azaltmaq, bunun qarşısını almaq istəyir və sonra iki əli ilə saçını düzəldib özünü əl almaq zahirinin səliqəyə salaraq daxilinin də səliqəyə salmağa çalışır. Michael geri dönüb yerində oturur. Solowitz onu inandırmağa davam edir. Amma biz Michaelın gözlərinin sanki rəqs edirmiş kimi yerində dayanamadığını görürük. Bu aktiv göz hərəkəti insanın sıxıntılı bir qərar verməyə məcbur olduğu, onu icra etməli olduğu vaxtlarda ortaya çıxır. Michael də bu göz rəqsindən sonra qərarını verir və Solowitz ilə McClaskeny vurur. Onları vurduqdan sonra Michael sağa baxdıqda Solowitzun hər ehtimalla restorana gizli gətirdiyi adamın əl yuxarı qaldıraraq onu vurmayacağını, getməsinə şərait yarattdığını görür. Çünki Sotosu o adamı başqa insanlardan təhlükə gələrsə müdaxilə etsin deyə ora gətirmişdi və oradakı hər kəs Michaelın bu cinayəti edəcəyini ağlından keçirmirdi. Buna görə də həmin adam heç gözləmədiyi birindən hücum gördükdə nə edəyəyini bilmir və əlini havaya qaldırır. Michaelsa planı uyğun şəkildə aradan çıxır.